Bir ümumilikdə bilirsiniz ki, universitet yataqxanaları ilə bağlı bizim iki istiqamətdə iş gedir. Yəni bu cari təmir formatında bəzi ali təhsil müəssisələri yəqin ki, bu il bu işlərin, yəni mən də konkret yəni sizə deyə bilməyəcəm çünki bu yay ayları ərzində olur. Amma yəni bu daha çox ali təhsil müəssisələrinin özləri tərəfindən həyata keçirilir ona görə. Bir də təhsil nazirliyi ilə müxtəlif ali təhsil müəssisələrini, o cümlədən biz beynəlxalq donor təşkilatları da bu prosesə cəlb etməklə dövlət özəl partnyorluğu əsasında deməli, yataqxanaların sayının yerlərinin artırılması istiqamətində iş görürük və inanıram ki, yaxın yenə də vaxtlarda bununla bağlı, əgər mümkün modellər seçilə bilərsə, çünki o qədər yalnız dövlətdən yox, həm də özəl sektorun bu sahə investisiyalarından asılıdır, uyğun bir modellər olarsa, yəqin ki, bu istiqamətdə işimiz davam edəcək.